Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən 12 daş kürsülü və qoşadaşdır. 6 qarajlı, aşağıda əlavə yardımcı otaqları da var. Sənədi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Yerləşdiyi yer Sabunçu rayonu Zabrat 1 qəsəbəsidir. 21 saylı poliklinikanın yaxınlığındadır. Marşruta da yaxın məsafədə yerləşir. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. İstilik sistemi kombidir. Sənəddə qeyd etdiyim kimi kupçadır. Evin və torpağın. Həyətə 2 maşın rahatlıqla daxil olur. Bura qarajıdır. Və burada da digər yardımcı otaqlara keçid var. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 10-dur. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Sənədi də qeyd etdiyim kimi paket kupçadır. Evin və torpağın. Sol tərəfdə mətbəx yerləşir. Satış zamanı mətbəx mebeli də alacaq. Mətbəxdən sonra dəhlizdən solda bir yataq otağı. Dəhlizin sonunda solda ikinci yataq otağı. Hamam və sanitar qovşaq ikisi birlikdə. Sağda üçüncü otaq. Evin qiyməti 105 min manat. Yerləşdiyi yer Sabunçu rayonu Zabrat 1 qəsəbəsində 21 saylı poliklinikaya yaxın məsafədədir. Və girişdə sağda qonaq otağı. Və girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. Evin qiyməti qeyd etdiyim kimi 105 min manat real alıcıya endirim mümkündür. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayonu Zabrat 1 qəsəbəsində 21 saylı poliklinikanın yaxınlığında 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Evin altı qarajdır. Aşağıda əlavə yardımcı otaqları da var. Sənədi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Qiyməti 105 min manat. Real alıcıya endirim mümkündür.